Uşağın həkimi Atlas klinikasındadır, Talib Talışinski. Yəni o həkimi o vaxtdan Aynis televiziyasının prezidenti mənlə tanış eləmişdi. Sağ olsun, bizi göndərdi o həkimin yanına. Yəni hər dəfə də o uşağı onun yanına aparırım. Yəni başqa həkim düşmür. Başqa həkimin yanına aparanda müalicələr dəyişəndə uşağa çox pis təsir eləyir. Ancaq yəni bu yaxınlarda da aparasiyam həmin həkimin yanına. O həkim müalicə eləyir. İlhamə xanım, bu probleminizlə bağlı, bu körpə balamızla bağlı başqa haralarsa müraciət etmisinizmi? Başqa hər yerə müraciət etmişəm. Yəni 4 yaşım olanda Xeyir Körpüsü televiziyasında çəkilişdə olmuşuq. Xəzər televiziyasında. Orada Hacı Nuran çəkiliş eləyibdi. Oradan sağ olsun. Çox kömək olundu. Hardasa bir 2500 zat pul məbləğində kömək olundu. Həmin pulla uşağı götürdüm, İrana apardım. 3 kurs, 4 kurs müalicə elətdirdim. Yəni ondan sonra çox pul lazım oldu. İkinci gedişə gedə bilmədik. Daha da kömək olunmadı. Yəni bank rekvizitlərimiz də var idi. Kapital Bank, Dəmir Bank. Yəni heç nə olunmadı. Sonra ATV kanalında olmuşam, Ümid Varda olmuşam. Aynis televiziyasında, Adam İçində verilişində. Orada hətta bizi allatdılar yenə də. Orada Aynis televiziyasında olanda Rəvan Qarayevlə müğənni Elşad Qarayev atası ilə bir yerdə verilişə gəldi orada. Bizi allatdı, bizə ümid verdi ki, o uşaq mənlikdir, narahat olmayın, siz də bizim bacımızsınız. O uşağı tamamilə xərci nə qədər varsa boynumuza götürürük, özümüz müalicə elətdirəcəyik. Amma ondan sonra mənə hətta nömrələrini də verdilər. Verilişdən çıxdım 3 gün, 4 gün sonra, yəni ki, mənim hətta heç zəngimi nədir, qəbul eləmədilər dəfələrlə. Yəni dedim ki, mən sizdən imenini məcbur eləyib pul almaq üçün demirəm. Heç olmasa də bir telefonu açmaq nə idi ki? Yəni sonradan mən anladım ki, onlar mənim uşağımla gündəmə gəlmək istəyirmişlər. Belə deyək də, yəni özlərini reklam eləyirmişlər. Mən onu sonradan anladım. Ondan sonra da bəlkə də indi əhalidə çəkilişə baxanlar da allandı ki, Rəvan Qarayev mənə kömək elədi, amma heç bir şey eləmədilər. Heç bir şey.